Salam, geceniz xeyir olsun, değerli izleyiciler. Bugün olan üçüncü çekilişimize başlamışıq. İlk çekilişimiz Günel balamızın həyətindədir. Günel balamıza xeyirxah insanların gönderdikleri yardımları inşallah Günel balamıza təqdim edəcəyik. Akşamınız xeyir olsun, Günel balamız. Necəsiniz, nə var, nə yox? Yaxşı, sağ ol, çox gözəl, Allah sizdən razı olsun, gözəl bala. Evet, Günel balamız bugün de size əmilərin gönderdiği yardımları çatdıracaq. Dünən biz sizde olarken çekilişimizi ile yekunlaştırıp buradan yola düşerken bize Bakı şehrinden daimi xeyriyyə işlerimize maddi yardım gönderen pilot kardeşimiz var. Əmi 50 manat da sənin için göndermişdi. Biz qərara geldik ki bugün onu əmən vəsaiti size ödeyek. Qismət bugünədir, bugün gətirmişik həmin vəsaiti və 5000 rublun Sankt-Peterburq şəhərindən Təhməzov Ağa Rəşid əmimiz göndəribdi. Əmimiz sizə qucaq dolusu salam göndəribdi. Qeyd edir ki, Günel balamıza evinin tikintisinə dəstək də olacağım inşallah. 1000 rubl Tver şəhərindən Kürdəmir rayon sakini Anar əmin göndəribdi. Allah Anar əminlə şəfa versin inşallah. Anar əmin bax bu vəsaiti xəstəxanada göndəribdi. 2 aydır xəstəxanadadır. Uca Allahdan bax bu gecənin gözəl sağında Anar qardaş sizə şəfa diləyirəm. Sağ olsun bizim dəyərli izləyicilərimiz belə birinci çəkilişimizdə də demək olar ki çox saylı İzləyicilərimiz, ailə üzvlərimiz Anar qardaşa dualar edirdilər. Uca Allah bir daha Anar qardaşımıza şəfa versin inşallah. Və 2000 rubl isə Krasnariski şəhərindən Ağzabədli rayon sakini, Ağzabədli rayonunun Afşar kəndindən Xəyal qardaşımız göndərdi. Cəm şəkildə 4000 rubl göndərmişdi. 2000 rubl sizə, 2000 rubl isə Pərvanə bacı üçün göndəribdi. Allah hər birinizin canınızı sağ, ömrünüzü uzun eləsin inşallah. Buyur. Anarəm, Allah canı, Allah şəfa versin, Allah canı sağ eləsin, Allah cibini dolu eləsin. Sən ki mənə kömək edirsən, Allah da səni sevindirsin. Mənə dəstək olan əmrlər, bibirlər çox sağ, Allah cibiniz dolu eləsin, Allah qazancınızı bol eləsin. Siz ki mənə sevindir, mənə dəstək olursunuz, Allah da sizi sevindirsin. Amin, amin ya Rəbbim, amin. Deməli, Günel bala, hal-hazırda hesabımızda 8000 rubl 50 Azərbaycan manatı var. Bu da eləyir. Deməli indiki məzəndə ilə deməli 8 vurulsun 22-yə 176 üstə gələr 50 manat. 226 manat. Və Ruslan, marojnanı getirir, marojnanı. Uşaqlar necə oldu bayaq uşaqlar? Telefonlar burada. Uşaqlar da çağır gəlsin. Deməli, dəyər izləsə, bayaq qeyd etdi. Nazim qardaşımız, Ağzabədli şəhər sakini Nazim qardaşımız. Deməli, bizim hesabımıza 500 rubl vəsait göndərmişdi ki, oradakı uşaqlara marojna alarsınız. Biz, deməli, bir karofka marojnanı orada uşaqlara verdik. Biz bura gəlmiyik. Gəlsəydik, yəni həmən vaxtı indi gəldik, yəni marojna əriyəcəkdi, ona görə oradakı marojnaları uşaqlara pay etdi və biz özümüzdən aldıq ki, qoy elə hər kəsə marojna çatsın. Deməli, 10 ədəd dəyərlizədə yenidən marojna aldıq ki, qoy hər kəsə çatsın. Yəni, Günel balamıza da biz orada qeyd etmişdik ki, marojna verəcəyik. Ona görə də biz fikirləşdik ki, qoy elə dilimizdən sıxdı, Günel balamıza da marojna verək. Ha, Günel bala bak, 226 manat. 6 manat. Bu xırda verək ki, biletimizdə pulumuz yüngül olsun. 10, 20, 30, 40, 50, 60, 70, 80, 90, 100, 110, 120, 130, 140, 150. 160, 170, 180, 190, 200 manat. Bir de sayaq Günel balamız. 20, 40, 60, 80, 100, 120, 140, 160, 180, bu da 200 manat.
226 manat. Masada 20 manat. İnşallah evimizin pulu yavaş yavaş güzelir. Buyurun. Sağ ol tabii. Allah razı olsun. Allah sağ olsun. Ve hediyelerimiz bununla tükenmir. İnşallah emlerin yine büyük hediyeleri olacak. Deməli bir əmində əgər səs yazısı efirə düşsə bizə səs atmışdı ki Günel balamıza bax bu səsi eşitdirərsən Günel balamız üçün mənim gözəl hədiyyələrim olacaq. Bax deməli o qardaş hətta deyib ki ölən bir günə qədər Günel balamızın ailəsi üçün minimum 100 manat, maksimum 200 manat yardım edeceğim ve Günel balanın evinin bütün meyşet avadanlıklarının her birini kardeş qeyd edir ki, mən tərəfindən veriləcək. Kardeşin səsinə də qulaq asağın, görəyin əgər efirə möhkəm düşürsə. Bir saniye. Bu böyle telefonumuz kaldı. Bunu da bu adaptını takıyor onu çözeceğiz. Bununla çarştı bir tane power bankımız olan. Olanla yandırır. Bir dilerim, yani siz de sabırlı olun inşallah. Kapacağım. Salam Melihüküm, Erşen kardeş. Demek değerli izleyiciler, ilk olarak kardeşin sesine kulak asan, kardeş öz her bir yoldaşın aktarır. Gəlin birge kardeşin sesine kulak asalım ve görüyen kardeş kim aktarır. Özel insan, sabahın xeyir. Aziz kardeşim, ben öz döyüş yoldaşlarımı, kardeşlerimi aktarıram. 3 nəfərdir, tərtər girən boyda biz döyüşlərdə olmuşuq. 94'dən 96'ya kimi cəbhə bölgələrində çiğin-çiğinə postlarda durmuşuq. Eləsivar rayonundan Əliyev Adil Əlpənə oğlu. Biri Xaləddindir, onun familiyası yadırlar. Çox güman ki, Xırmandalı kəndində olmalı. Beyler Hüseyinov, Biləşirdən, Məşli kəndindən. Hər üçü Biləşivardandır. Onların tapılmasında mənə kömək etsə, çox gözəl olar. Əziz qardaşlarım, səsimə səs verir. Adil Əliyev, Haləddin, Beyler Hüseyinov. Sizi neçə vaxt axtarıram, bütün kəndçilərinizdən, kəsətlər. Hamısından sorulmuşam, heç bir xəbər verməyiblər. Peşin qardaşın verilişi, özel verilişdir. Bu veriliş vasitəsilə mənə gəlir ki, çəkiliş vasitəsilə sizi tapacağım. Dedim, ancaq Yaşın qardaşadır. Yaşın qardaşa da hər başdan təşəkkür edirəm. Döşək gözəl işlərinə görə. Allah canını sağ eləsin. Allah o gözəl atana, gözəl şəhidimizə rəhmət eləsin. Məkanı cənnət olsun. Çox sağ ol qardaşım, ölənlərinə rəhmət və deməli qardaşın Ruslan. Hə, ev yox. Şəhər, yavaşca kamerayı açıq verim ona, səs yaxşı düşsün. Evdat bir yerə tapım. Adaptor işləm, evdəliyim. Yavaşca çıxış edir. Kameran söndü. Deməli, dəyərli izləyicilər, qardaşın səsini Günel balamıza dinlətdi. Qardaşın səsi çox zəif çıxdığı üçün efirə verə bilmədi. Günel bala özünü də dinlədin. Deməli, qardaş qeyd edir ki, hər ay Günel balamız üçün 100 manat yardım göndərəcəm, minimum 100 manat və evin tost soranı, televizori, stolu, kondisioneri, soyuducu, yəni bütün məişət avadanlıqları mən tərəfindən Günel balamıza hədiyyə olunacaq. Allah köməyimizdə dursun. Allah mənə vəzini versin. Kim ki mənim balama dəstək olur, Allah köməyində dursun.
Allah minevezini versin. Anar kardeşin de Allah şefasını versin. Amin inşallah. Allah kömeğinde dursun. Çok sağ olun arkadaşlar ki siz ki benim Günel balama destek olursunuz. Siz benim Günel balamı seviniriz. Allah sizlerin balanızı sevinirsin. Allah kömeğinizde dursun. Allah minevezini versin. Allah sizlere değmesin. Anar kardeşin de Allah yine de şefasını versin. Amin inşallah. Amin inşallah. Bütün Moskvada, ondan sonra Leylangrad'da oran kardeşlere salam deyirəm. Allah ömürlerin uzun eləsin, canların sağ eləsin. Din. Allah o xəstə kardeşinde şafasını versin. Bütün Bakı, Şəhliyar kardeşinde, Elşen kardeşinde Allah ömürünüz eləsin, canların sağ eləsin. Kim ki mənim Günel balama dəstək durur, Allah dadlarına yetsin, Allah başlarının uruzlarını töydün, canları sağ olsun. Bütün bacıları, kardeşlerin Allah canı sağ eləsin. Çok sağ olsunlar. Çok sağ olun nənə. Bir izleyicilerimizin bir size irad deyir bu yani bir nəneyə deyirsən ki nənə orada yani Rusiyada yaşayanlar sizin oğlunuz, nəvələrinizdir. Yani kardeşler sözündən nəvə oğullar desə daha da maraqlı olar inşallah. Deməli, dəyərli izləyicilər, hal-hazırda bizim hesabımıza deməli, bir qardaş da 1000 rubl vəsait göndərib. Görək qardaş kimin üçün göndəribdi vəsaiti. Əşən qardaş, axşamın xeyir. 1000 rubl göndərdim Evnərə bacının evin ikincisi üçün. Allah kömək olsun, Allah sizləri var eləsin, Allah bu mübarək Ramazan ayına xatir bütün işlərinizə bərəkət versin. O göndərənlərin, yardım edənlərin, ehtiyacı olanların Allah hamısının köməyi olsun inşallah. O ehtibar qardaş var, o çox bizim ürəyimizə yatır, Elşən qardaş, valla o çox gözəl insandır. Ora gedib eləyəndə bizdən salam denən, salam duamız ona çatdır. Denən ki, hər zaman belə gözəl qalqlı ol ki, Allah da sana versin, inşallah verəcəkdir. Narahat olmayın, işler təzə-təzə açılır buralarda. İnşallah. Allah koysa, Allah deyən olsa, nə lazımdır, alnınızdan gələn eləyəcək. Allahın köməkliyində. Allah hamımızı qorusun, Allah hamımızdan kömək olsun. Aynen. Mənim YouTube'da bilmirəm, nəsə problem olubdu, nə olubdu. Komentlər yazıram, şərhlər yazıram. Heç biri görünmür sizin kanalda. Ümumiyyətlə, heç bir kanalda görünmür. Onu bərpa edə bilmirəm. Yoxsa belə hər gün görünməsə də bir əmə yatan video olduqca şərh yazıram. Bilirəm ki, görünmür, amma yenə də yazıram. Allah ki, maiz olsun, qardaş. Bir də ad yazmarsan, qardaş. Naxçıvanlı qardaş yazarsam, istiyor. Rusiyadan Naxçıvanlı qardaş. Başqa ad lazım der. Allah razı olsun. Bəli, dəyərli izləyicilər, Naxçıvandan gözünüzdə şahid olduz. Rusiyadan Naxçıvanlı qardaşımız 1000 rubl deməli Elnarə bacının evinin tikintisi üçün maddi yardım göndərdi. Rusiya kanalı. Hə, günəl bala, gecəniz xeyirə qalsın. Özünlə yaxşı bax, inşallah yaxşı olar. Şəkildə çəkdirək idi. Neçə? 2000. İnşallah. Özünlə yaxşı. Oldu. Hə, belə, gecəniz xeyirə qalsın. Xeyirə qalsın. Sağ olun. Dəyərli izləyicilər, mən buradan bir xeyirxah qardaşlarımıza müraciət edirəm. Yəni bunu özümüz də ala bilərik, yəni heç bir problem yoxdur. Sadəcə olaraq Bərdə ərazisində bütün telefon dükanlarına baxmışıq. Yəni keyfiyyəti çox aşağıdır. Power banklar, yəni bizə Bakı şəhərindən xeyirxah qardaşlarımız xahiş edirəm bir ədəd imkan olarsa orijinal bir power bank təşkil eləsələr böyük bir köməkli olar bizim üçün. Həqiqətən biz deməli enerji sarıb çox əziyyətlər çəkirik, çox əziyyətlər çəkirik. Gün ərzində yəni telefonumuzu 3 dəfə enerji ilə doldururuq, ancaq yenə görmür. Çünki
telefon zəngləri çox olur, xüsusən də çox insanlar Rusiyadan bizə görüntü vasitəsilə zəng vurur. Bu da enerjini çox istifadə edir. Xahiş edirəm, olar ki, kimisə Bakı şəhərinə üstünə düşər, yəni orijinal, yəni təmiz powerbank. Bir dənə biz qardaşına xahiş edirəm, bizə bir powerbank əlac eləsin inşallah. Ümid edirəm ki, sabahki çəkilişimizdə səsləndirəcəm ki, artıq dəyərli izləyicilər, xeyirxah qardaşımız tərəfindən powerbank qeyd edir, təkrar edirəm. Yəni Bərdə və bütün telefon satış məntəqələrində biz baxış keçmişik, baxmışıq. Yəni hamısı demək olar ki, keyfiyyətsizdir. Yəni nə barədə keyfiyyətsizdir? Yəni bizim işimizə əl vermir də. Yəni zəif bateriya, ucuz qiymətə olandır. Yəni bunun qardaşlar, satanlar da qeyd edir ki, yəni bunun orijinalı, təmizi Bakı şəhərində olur. Xahiş edirəm, Gəncədə, Bakıda kim də üstünə düşərsə bir dənə bizə təşkil etsin. Vəsaitini də ödəməyə canla başdan hazırıq inşallah. Deməli, dəyərli izləyicilər, bu gün də iftar süfrəsi bizə Köçəri kənd sakinləri tərəfindən hazırlanmışdır. Deməli, bugünkü süfrəmizi Ramilə, Minarə və Zülfiyə anamız tərəfindən hazırlanmışdır. Allah qəbul etsin. İnşallah, vaxta təxminən 15 dəqiqə var. Bugün istərdik ki, vaxta qədər sizlər üçün gözəl bu günlərim iki muğam ifarsın biz dəvət eləmişik. Bizim kiçik muğam ifarsımız, bir dənə ayaqa qalq, zəhmət olmasın. Adın nədir? Ramil. Balamızdır. Ramil balamızı dəyərli izlədilər. Sizlər görmüşsünüz. Bizim efirimizdə olubdur. Təxminən bir il bundan əvvəl biz Tohid qardaşımızın toyunda. Bax, gözəl balamız, gözəl muğam qaldırmışdı. İnşallah bu gecə ümid edirəm ki, bizi izləyən insanlar o qədər xoş olacaqlar, o qədər gözəl onlar üçün biz burada çəkiliş, gözəl çəkiliş hazırlayırıq ki, baxıb çox şad olacaqlar. Buyurun, söz sizdədir, əziz qardaşlar. İnşallah ki, mənəniz olsun. Bura git, qalış. Hə, Ramil, qalış. Bəlkə bir Qarabağ şişəsində soxuyaq. Yahay bu dağdan, yahay dağdan.
bir de. Ramin, sabah bizim 8 dolaksa. Değerli emirler, aziz emirler, bilirim ki qürbətdə bizi izleyen kardeşler, her biri bu dəqiqə orada baxır, deyir kaşçı orada olardım, Ramil Balaşın 5 manat ona necə deyirlər, pay verərdim. Sabahlarım Ramil Balamız bizim 8-də olacaq. Kim Ramil Balamız üçün, bax bir gözəl, xələt vermək istəsə, bax elə bu dəqiqə bizlə əlaqə saxlayıb, sabahlarım gətirib, gözəl balamıza xələt verərik, daha da gözəl, daha da ruh yüksəliyinə və muamlar bəxş edər inşallah. Çox sağ ol, Allah razı olsun. Həqiqətən dəyərli izləyicilər, çox şad olduq. Bir daha gəlin, əziz analar, Ordubadlı dadaşa dua edəyəm. Görün, Ordubadlı dadaş, Ordubadlı dadaş nə qədər xoşbəxt insandır ki, sizləri bizə, biz də sizləri 48 minlik orduya tanıtdıq. Halal olsun, dadaş sənə. Bağnağdır, dadaş. 1000 rubl Ordubadlı da bax, deyirəm burdan. Bax, bax, sabahlarım sənin üçün, sabah sənin üçün. 10 min rubl gələcək. 1000 rubl Ordubadlı dadaşını göndərəcək. 1000 rubl Xaçmazlı qardaş göndərəcək. 1000 rubl Əmirxan əmi. 1000 rubl Ağcabədi uşaqları. Bilmirəm, Ağcabəddən kim olacaq, bilmirəm. 1000 rubl Şəmkir uşaqları, 1000 rubl Gədəvəyli əmi göndəriyəm. Gədəvəyli qardaş, ürək, adını çəkmirəm, rəsmi xaliyyə soyduz alan qardaş. 1000 rubl sabah səndən gələcək bizim gözəl müğənnimizə. Nesə oldu? 7000 oldu. Sonra. 1000 rubl, 1000 rubl, 1000 rubl. El bacı, el bacını bunu indi verirəm. Bax, bunu el bacının adından verirəm. 20 manat bax elə bacının adından verdim. Bizə dəqiqə var. Soğan olsun, nağd olsun. 20 manat elə bacının adından. 20 manat Əmirxan əminin adından. Bax, Əmirxan əminin puludur bu. 20 manat Ordubadlı dadaşı əminin adından. 20 manat Şəmkir uşaqlarının adından. İndi kim göndərsə orada mən kitaba yazıb gözəl balamıza qeyd edəcəm. Bax, 20 manat Şəmkirli oğlanların adından. Yerdə kim qaldı? Baba, bu 20 manatda Xaçmazlı qardaş. Xaçmazlı qardaşın adından. 100 manat görüldü. Say. Bax, bunları, bax, bu çəkilişə qeyd etdiyim insanlar baxacaq. Səhər bizə vəsait göndərəcək ki, onu bir gözəl balamıza təşkil elə. Bax, yeni toylarda bir gün axşam kimi oxursan 30 manata. Təsəf deyirəm, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 100 manat. Adını qeyd etdiyim insanlar, sabahlarım gözəl balamızın xələti inşallah sizdən gələr. 5 manat da yetim erişən əmisindən. Hala, 105 manat. İndi görək, bax, nə əlavə nə oxuyasan ki, digər əmlər, 48 min insandır ürək. 300 dənə xüsusi təyinatlı dəstəmiz var. Allahım sən can sağ ol. Onlar bu səkirsə baxsa var. Səhər bəlkə də sabah bax bir belə pul gətdi. Valla, baba bu 105 manat sən. İndi bir gözəl bir muğam qaldı, qoy əmələr baxsın, istirahat eləsin. Buyur. Şair dostum əyaq saxla bir yerdə bir hamrə. Sağ ol ürək. Bizim ürəyimizi sən açdın, Allah da sənin ürəyini açsın. Səsin daim ucalardan gəlsin. Halal olsun. Halal olsun ki, bizim gənclərimiz bu tərbiyədə, bu ruhda böyüyür inşallah. Görün əmilər orada, bibilər, əmilər baxın nə qədər sevinirlər ki,
Onlar and ola Allah'a her biri deyə keçdi bax o stolda məndə olardım. Keçdi deyə o stolda məndə olardım o balanı öpərdim. Ay, sizə gəldim. Çox sağ ol, gülüyəyim. Ayrı nə var? Ayrı nə deyə bilərsiniz? Musiqidən biz doymuruq. Musiqimizi bol deyəm. Bir mahnı oxu. Ay, duman gəl, get budaqlardan. Nəfərdir? Sonra, ayrı. Nə yaxşı oxuya bilsən, onu oxuyasın. Sənin həsrətindən, sənin dərdindən çöllərə düşmüşəm, xəbərin varmı? Çıxa bilməyirəm dost arasına. Dillərə düşmüşəm, xəbərin varmı? Son gedişim bir il aldı sevgilim. Saraldı günlərim, saldı sevgilim. Axı bizə dinə aldı sevgilim. Dillərə düşmüşəm, xəbərin varmı? Sən qavalım var. Qavalı. Sabahlarım qavalla gələrsən. Boş. Sabahlarım əziz əmləri. Kim hansı mahnını ifa elətdirmək istəsə, axşam bizlə telefon əlaqəsində olsun, yazdısın. Sabahlarım siyahıda gələcəm. Deyəcəm bax bu. Sabahda Elnarə bacı gildə olacaq. İnşallah bizdə gəlir. Yox, sabahlarım Günel bala deyibdi. Yox, bunlar bizə gəlməyəcək. Ora gəlsin. Yox, oxumağa gəlsinlər. İftar süfrəsini Günel bala verəcək. Sabahlarım Allahın köməkliyi ilə gələcəm. Bax burada kimlər sənə? Mən bilirəm ki, bu olacaq. Bunu mən bəri başına bilirəm. Gəşə sən də sabah hazırlaş. Qavalını da gətir. Sabah əmlərə bir gözəl musiqi parçaları bəxş edir. Qızların vaxtıdır. Gətirirsiniz. Allah bu gözəl. Allah gözəlliyi, otur, əyləş, əyləş. Qızlarım, qardaşı, gözəl. Sizinə də gözəl bir qapaçsın, inşallah. Amin, amin. Səsləri ucalardan gəlsin. İnşallah, inşallah. Doğru, qardaşım, peşə səs. Var, nədir bunun? Atası da müğənnidir. Bizim atası da oxuyan. Kəndimizdə Nur Şəmbi var, Nur Şəmbi. Bu toyda oxudu, neçə yüz mu? 4 dəfə 50 manat. 4 dənə 50 manat, 50 manat. Nurşan mı var? Allah canı sağ eləsin. Çox hörmətli əmimizdir, qardaşımızdır. Yadına gəlir? Allah balaca oğlum yanıma düşdü. Mən də belə idim, inan ki, bura. Hamı da ilə aparırdı, məni toyda oxudu. Deməli, dəyərli izləyicilər, onu da qeyd edim ki, bax bu gözəl balamızın həmən fraqment bizim YouTube kanalımızda var. Bax bu dəqiqə yazın, Tohid bəyin toyu. Tohid bəyin toyu kimə gəldi? Tapbasa dərhal WhatsApp-da bizə zəng vursun, həmən linki ataq sizə. Ancaq yazsanız gələcək. Bizim kanalda var Tohid bəyin toyu. Gözəl, gözəl muğam parçası oxumuşdu orada. Elə bütün izləyicilər demək olar ki 20 mindən artıq baxış baxılmışdı. 3 minə yaxın like gəlmişdi inşallah. Sabahda canlı-canlı oxuyacaq sizlər üçün inşallah. Əsasını dəyişənlikdir. Var, hələ var da bilmirəm. Suz atmışsan da yəqin. Yox, var oyna suz atmış. Üzr istəyirəm, yetkinlikdə olur. Hələ deyirəm ona çatmamışsın. İndi ben birini de sən qaldı da qadanalım. Bəyəxlər məhəbbət kəzim olan bir gözəl manısını oxuruz. Onu bir də nə olar, o doktana. Oxuz da biz də istirahat edirik. Bugün sənin hər gözündə bir gülüş. Biri tutkun, biri solğun bükür. Bugün sənin hər gözündə bir gülüş. Biri solğun, biri tutkun bükür. Baxışla yad baxışlar dikilmiş. İllən bilən o gözlərə baxmaram. İllən bilən o gözlərə baxmaram. O gözlərə, o gözlərə o gözlərə baxmaram. Yığılmır yollardan
Aman fikrim hayal. Hayır, hayır. Yığılmır yollardan fikrim hayalım. Gören bu çöllerde kimin var benim? Ay özgeni güldüren sözüm söhbeti. Özgeni güldüren sözüm söhbetim. Özümü yolladan gönlüm var beni. Kesilip kapıdan gelip gedenin. Yok bir gelenim kadir bilenim. Tufanlar koynumda yorgun köhlenim. Dumanlar koynumda gemim var benim. Ya sağ olun, Allah səsinizə qüvvət versin. İntiqam qardaş, aşığın birinə xələt verdik, biri qaldı. Yəqin ki, sabahda inşallah bu çəkilişə baxan əmirlər, bizim muğama qiymət verən insanlarımız çoxdur. Xüsusən də qürbət yerində yaşayan insanlar. Yəqin ki, sabahlarım aşıqlarımızı ayırmaz inşallah. Yaşan qardaş, sağ olun, Allah çox olun. Bu aşıq şirin. Yox, başqa şirin. Gəlin, ondan yaxın çaysınız, əsiniz? Yürün, gəlin, gəlin, çaysınız. Tortumuzu da kəsək. Tortu da gətirin, vaxtımız azdır. Kəsəyin. Allah qəbul eləsin inşallah. Allah bütün qılınan namazları, tutulan oruçları qəbul etsin. Gözə görünməz. Uza Allah Azərbaycanımızı qorusun. Azərbaycanımızın xeyirxah insanlardır inşallah. Bugün o insanların vəsayəsindədir ki, bu insanlar həqiqətən də xoşbəxtliyə doğru gedirlər. Hər birinizə uzaqlıq salamımızı, istəyimizi bildiririk. Buranın işin yanında. Fərq edəcək işi xa? Bəli, bəli. Tortu da götür ustam. Qəşək tortu. Bıçak getirmiş. Gitmiş ya. Hadi ara uzak uzak. Otobüse gider. Pulunu yoğuruyorlar ha, 105 matum var. Pulu koydu gitti, saparmadı. Saparacak. He. Gidiyor orada kesme. İyi, masallar ameliyatımızdan çıkıyor. Bizim kardeşimiz, Ruslan dostu. Hadi çek Ruslan. Çek işte. Tamam da sen bu doğramalar götür. Ye. Yedi. Top da yedi. Yedi, yedi. Yedi, vallahi yedi. Tavuk yedi. Ne oldu? Yedi. Eziyet vermişsiniz sen Allah. Şehriyar kardeşim yandan olsun. Eziyetinizin halallığını görün. Halallık olsun, halallık olsun. Halallık olsun. Yok, bu şah gelsin. Ne kadar bir hırban olsa, bereketimiz yok. Kardeş, alalım. Var mı önde? Bir şey var. Ha, bu cür tortu doğru doğraman eti ye. Kimin eti? Ne yapıyor? Ne yapıyor? Hadi Ahmet olmasa bir söz diyebilirim. Buyur, buyur. Hay Cumhurtaş çekilişimizde burada da sohbet edildik. Orada ünvanladığım için ansambl söhbəti oldu orada, evet. Ansambldan danışdı. Ansambl belədir ki, elə bir mən açığın deyim də. Ansambl dedim, birdən tamaşaçılarımız, izləyicilərimiz elə başa düşər ki, yəni mənim iki dənə ansamblım var, ansambl əldə edəyim, ayo. Bir dəqiqə, alo.
Ha, çəkiliş. Ha, qadan Naxçıvanlı qardaşdır danışan. Hə, ansam bunu əldə eləmək üçün gəlir. Bir sən gecəyə vurdu. Hə, bəs sən o, yəni mənim elə bil ansam qalası bu. Yox, nə görürsən? Rayonda şəhərdə onun yəni bir problem olması ilə. Çünki o ansambl əldə tutub. Hə, qəşət o yəni orada elə dua eləm, sən ləzzət elədi. Belə. Sadəcə toya gedəcəyəm bilmədim. İnsanlar da, yəni dostlar var onlar. Gül alan. Hə, başına dönərəm. Üçüncü çəkilişimizdə izləyək. Üçüncüdə, hə, üçüncüdə, üçüncüdə. Oldu, oldu, oldu. Elnarə bax, bax, Naxçıvanlı qardaşla danışıram. Elnarə. Elnarə sənə. 1000 rubl evimizin tikintisinə qardaş yardım göndərir. Allah kömək etsin, Allah razı olsun. Allah sizləri dolu olsun. Sağ ol. Hər kim bizə kömək eləyir, Allah canı sağ eləsin. Uzaqsız dolu olsun. İşıq nəsə qaçır. Nə? Kim dəstək olur? Dəcə gördüm. Şəhər Bizim banan da balam. Ne çatı götürürsün gəlsin kərşəm. Sağ ol. Bunu nədir? Gəl, gəl, gəl. Bunu nədir? Yer var, yer var. Qəşə. Cibə gəlməlidir o. Hələ səhər sənə Qursuların dostu. Masallıdan əmin. Allah çəkməsin. Maralım bizlə işdir, bizim qurum. Bizim bizlə işdə toy moy tənliklərdir. Günəş. 50 manatın var. Qavalını götür, qəşək, orada suda işləyəcəksə, qavalla oxsa, gündə 50 manat olur. Oldu, bir gün açılışıydı 105 manat. Sabahlarım gör, nələr olacaq, hələ hələ baxılacaq, əmirlər baxacaq, deyəcə, aya, bu nə idi, ha? Gecə-gecə bu nə idi, bu kəl? Zəhlər gələcək, eşən, o, mənim gözəl balam olab, 1000 rubl, 20 manat, 30 manatı səhər apalırıb balamıza. Səhər bax burada olsun. Oldu? Susun, qaranışmış ki. Xeyr, xeyr. Səni verəm. Bir al, Mən yemirəm, amma qəşək. Ya, sən şey otur, Şey otur, ora, qoy qəşək. Stol atur. Qoy çay iç. Ay. Rahat sürmürsün da onu. Bəli, bəli, bəli. Bu sənin dağılır. Sənin gələcək. Sənin Atalarım gözəl sözü var, deyir, təmizlik imandan gəlir. Valla, təmizlik olan yerdə din bərəkət var. Heç kim sözüm mən inciməsin. İstir qadın olsun, istir kişi olsun. İnsan təmiz olmalı. Təmiz olmayan insanın bərəkəti olmur. Hamıya aiddir, ki mən qarışım. Nə qədər təmizdir, nə qədər evdə səlqə, səhman, süprə təmiz olacaq, o qədər də uruza bərəkət orada olacaq. Allah süfrənizi həmişə bol eləsin, biz yedik azadlıq Allah əvəzin versin. Dəyərli izləyicilər, əziz böyük hələ üzvlərimiz, bugünə olan üçüncü çəkilişimizdə sona çatdıq. Bax, bu günlərim gözəl balamız bu evə, bax, bu ailə üçün yardım göndərmişdilər. Bax, bu günlərimdə həmən elə yardımın nəticəsində bu gün gözəl bir süfrə açıldı. Burada hər kəs əyləşdi. Həmi biz, həmi sakinlər iftar süfrəsi elədik. Allah qəbul eləsin. İnşallah qəbul eləsin. Allah qəbul eləsin. Sonda nəsə var? Bir yüngül var. Dur, birində bir yüngül var. Buraya gəl. Hə, qoxdum. Boza səni, ay qadan olar. Boza səni, sətimlədə balalıqlarım. Boza səni, sətimlədə balalıqlarım. And içirəm səni, məhməl çulaqlarım. Ay, bozaqçılarım. Ayar məni bu da vada. Ayar məni bu da vadan qulatasın Qızıldan gümüşdən sənin ağlarım Ay bazatlarım Nə bini bığları əşməyə əşmədiyər Nə bini bığları əşməyə əşmədiyər Papağı güllədən dəşmədə əşmədir Ay bazat dəş Mədiyər Nəbinin atını bir acəşmə deyər Nəbinin atını
başla. Ha. Canım vatan esyadi isteyim. Zangalan ellerine olan. Kurban olum hayata. Ataya sayalı güdey sararmış aman aman. Atya de ata lazım olarmış, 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 olarmış. Kapıya bakrayım kapımı yaşmış. Şekille bakrayım demir danışmış. Beh beh. Sağ ol ürəyim, sağ ol sənin qadanını alım. Allah atalarımıza can sağlığı versin. Dünyadan köçənlərə qənaqərəhmət edəsin inşallah. Belə, dəyərli izləyicilər, biz çəkdik, göstərdik. Bu cür sənətkarları, bu cür gözəlliyi, bu mənzərəni biz çəkdik, göstərdik. Xahiş edirəm, siz də öz qiymətinizi şərh bölümündə yazın. Gözəl balamız da oxusun ki, bizim çəkilişə baxarsan, bax bu gecə. Kommentariyalarda orada görəsən əmilər nələr yazdı. Bibilər, bacılar, qardaşlar. Allah hamısını canlı deyir. Çox sağ ol, gözəl balam. Çox sağ ol. Sabah inşallah gözəl olacaq. Sənin üçün, şəxsən sənin üçün sabah sürprizlər olacaq. Sürprizlər. İnşallah qavalını götürüb gələrsən. Oldu? Başın güllər üstə. Bizdən narazı qalmadınız. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Ürəyinizi asa bildik. Şeyi də gətirəkmi? Nəyi? Mürəbbəsi. Gətirin, gətirin. Bizə nə gətirsiniz, gətirin. Çəkilişdən kənar gətirməyin. Mürəbbədir, nədirsə gətirin. Çəkiliş olsun. Hə, niyə olmasın ki? Təlvət işimiz yoxdur bizim. Kimin nə hədiyyəsi bu? Bax, bu kətədir. Mənim anam pişiribdir. Allah əlin qolunu arıqlı. Ayın 25-i də anamın ad günüdür. Onu da mən qızı təbrik edirəm. 100 yaşasın. Bunu anam pişirib, bu gül mürəbbəsini də özüm pişirmişəm. Halal xoşunuz olsun. Mən də ki, bu İlşan qardaşın. İndi Şəhriyar qardaş, bu da balaca dolsa, bu sənidir. Bu da ki, qarif çay içirir. Hə, gedin, su. Oldu, buraya, oldu. Pulunu bax, afar evinizə. 105 manatını afar evinizə. Hə, bibi, buyur da donalım. Gül kompotudur. Bəh, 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 bəh. Allah var ələsin, Allah razı olsun. Halal xoşunuz var olsun. Sağ olun. Dəyərli izləyicilər, Allah sizləri də qorusun, Allah Azərbaycanımızı qorusun ki, Azərbaycanımızın mərd insanları, xeyirxalq insanları, bax bu gözəl ailələrə dəstək olurlar. Hər birinin, bax, könlünü açırlar, Allah da o insanların könlünü açsın inşallah. Gecəniz xeyirə qalsın, dəyərli izləyicilər. Sağ olun.